atopik dermatit xəstəliyi genetik meyilliklə bağlı olaraq ətraf mühitdə olan antigenlərə, əsasən də protein tərkibli antigenlərə qarşı bədənin verdiyi cavab reaksiyasıdır. Atopik dermatit xəstəliyinin yaranma səbəbi genetik meyilliklə bağlı olub, həm humoral, həm də hüceyrə immunitetinin zədələnməsi ilə əlaqədardır. Atopik dermatit xəstəliyi xəstənin yaşına görə bölünür. Biz bunu yeni doğulmuşlarda atopik dermatit, uşaqlarda və gənclik dövründə olan atopik dermatitə görə 3 yerə bölürük. Və əsas əlamətlər dəri quruluğu və bununla bağlı yaranan şiddətli qaşınmalardır ki, hansı ki uzun müddətli qaşınmalar nəticəsində dərinin tamlığı, bariyer funksiyası pozulur və bura sonradan ikinci bir infeksiyalar qoşula bilər. Atopik dermatit xəstəliyinin müalicəsi zamanı ilk növbədə əvvəlcə də qeyd etdiyimiz kimi burada protein tərkibli antigenlərin rolu olduğundan xəstəliyin alovlanmasında. Qida rasionumuzda bunlardan uzaq durmalıyıq. Bir ikisinin adını çəkə bilərəm, süd, yumurta və başqa qıcıqlandırıcı vasitələrdən. Bunu biz qida rasionumuzdan uzaqlaşdırmalıyıq. Eləcə də uzun müddət həkim nəzarəti altında nəmləndirici kremlərdən, məlhəmlərdən istifadə etmək lazımdır. Atopik dermatit xəstəliyi çox ağır fəsadlar verə bilər. Ona görə ilk növbədə yeni doğulmuşlarda belə artıq bu xəstəliyi təyin etmişsinizsə, mütləq həkimin nəzarəti altında müalicəsi aparılmalıdır. İstəyir onun şəxsi gigiyenası həkim tərəfindən təyin olunmalıdır, istəyir qida rasionu. Çünki xəstəlik bir müddət sakitləşsə də, 18 yaşından sonra xəstələrdə allergik asma xəstəliyi, konyuktivit, rinit və başqa ağır fəsadlara gətirib çıxarda bilər.